Zer, yadındadır ilk dəfə mən sənə demişdim ki, maşınınıza minməmişdən qabaq təkərlərə bax keçsin. Birdən havasını boşlayar, boltun birini düşər və yaxud da ki, pişiklər gəlib maşının altına yatır. Bax, gör harda yatır pişik. Diqqətlə. Allah eləməsin. Sürərsən, baxmazsan, sürərsən, indi sür qarşıdan maşın gəlir. Aysa. O görsən yatır pişik orada. Baxmasın. Get sür, sür, sür. Düzelt. Burada belə saxla. Bax dostum. Həmişə avtomobila minməzdən öncə təkərlərə baxış keçsin. Hər gün olsun bu proses. Bax təkərlərinə görə havasını buraxmayıb. Olar ki, axşamdan bir şurup batar, bir misma batar ona. O havasını buraxar. Səhər baxmasını sürərsən. Və yaxud da 4 dənə boltu görürsən, 4 dənə, 5 dənə var. Onun biri boşalıb düşəndə yüksək sürətdə digərlərdə gücə düşür və təkər avtomobilin altından çıxa bilər. Və yaxud da ki, təkərlərdə problem yoxdur. Pişik göstərdim mən sizə. Bax, pişik burada hələ də oradadır. İndi onun sözcüsü onu görməsə, arxa-arxaya sürsə, pişik avtomobilin arxasında təkərlərin altında qala bilər. Hətta indi bu biraz ortada uzanıbdır. Elə pişiklər var ki, düz təkərin altında qalıb uzanır. Ona görə mütləq təkərlərə baxış keçirmək lazımdır. Baxmarıq, sürək, o təkərin altında qalıb ölər, sonra həqiqətən vicdan azabı çəkərik. Oldu mu dostum? Oldu.